Hacı Talehin müraciəti əsasında hər ayın 26-sının fevral ayının 26-sı istisna olmaqla qaydı isə günün elan olunması haqda təklif olunur və bir çox təşkilatlar bu təklifi qəbul edirlər. Beləcə də ayrı-ayrı şəxslər. Yəni, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin çıxışında bu məlumdur. Məhbus ayrıları koordinasiya mərkəzi bunu qəbul edib və başqa təşkilatlar da Müsəlman Birliyi Hərəkatını bu təklifini qəbul edirlər ki, hər ayın 26-sı biz koalisiya günü keçirirlər. Yəni, bu günü həsr edək 26 noyabr 2015-ci il Nardaran hadisələri və sonrakı hadisələrlə əlaqədar həbs olunanların müdafiəsinə, həmin hadisələrin dünya ictimaiyyətinə və yerli ictimaiyyətə çatdırılmasına. Bununla əlaqədar biz bir sıra tədbirlər fikirləşmişik. Biz deyəndə ki, Müsəlman Birliyi Hərəkatı və onların yanında olan dostlar. Düzdür, birinci tədbirimiz biraz plansız alındı, gözlənilmədən alındı. Yəni, müxtəlif səbəblər oldu, müxtəlif bir səbəblər oldu ki, biz istədiyimiz bütün tədbirləri həyata keçirə bilmədik. Burada hamıya məlumdur, həm yer məsələsi, həm başqa problemlər. Məlumatımız var ki, bu gündə hələ repressiyalar davam edir müxtəlif formalarda. Hər mitinqdən qabaq və bugündən yenə başlayıb, yenə müxtəlif xəbərlər gəlir. Bizə də səhər bura gələndən başlayıb xəbərlər gəlməyə ki, müxtəlif cür repressiyalar, müxtəlif cür təzyiqlər davam edir. Buna görə də üzrlü sayım ki, biz bu birinci tədbirimizi istədiyimiz səviyyədə, yəni Hacının müraciətinə layiqli tərzdə təşkil edə bilmədik. Bacardığımız bu oldu, əlimizdən gələn bu oldu. Sağ olsun bütün kömək edən şəxslər, xidmətlərimizdə olan şəxslər. Və müxtəlif səbəblərdən dostlarımızdan bəzisi iştirak edə bilmədi. Xəstəlik səviyyəsindən başqa, başqa səbəbdən ADR hərəkatı öz tatlığını bildirir ki, Elada xanım xəstə olduğuna görə iştirak edə bilmir. Və başqa dostlarımız da müxtəlif səbəblərdən iştirak edə bilmədilər. Beylər, xanımlar, yəqin ki, bu 26 noyabr hadisələri haqqında hamı məlumatlıdır. Buradakılar bir çoxu həmin o hadisələrin iştirakçısı və həmin hadisələrin iştirakçılarının yaxınlarıdır. Qalanları da ictimai, siyasi fəallar da bu hadisələr haqqında kifayət qədər məlumatlıdır. Bir şeyi yada salmaq istəyirəm ki, bu hadisələr dırnaq içində Guinness-in rekordlar kitabına düşüb, müxtəlif aspektlərdə. Yəni, birinci dəfədir ki, bir işdən ötürü 709 il, 9 ay, 15 gün həbs cəzası verilib. 709 il, 9 ay, 15 gün. 5 nəfər insan həlak olur, şəhid olur. 42 şəxs yaralanır. Və onlardan da bir çoxu hələ də yaraları sağalmayıb, hələ də müalicə olunur. Hətta yaralı olanlar da, hərəkət edə bilməyənlər də bu xəbər üzvar verir, bu məhkəmələrə gətirilir. Və bundan əlavə, hələ bu son deyil. Yəni, bu müddət də son deyil. Çünki hələ müxtəlif proseslər davam edir, hələ bundan sonra nə olacaq bilmir. Düzdür, 12 nəfər ən az müddət həqq cəzası alanlar artıq azad olunur. Amma bu açarı elə də təsir eləmir. Ona görə, xahiş edirəm, Nardaran hadisələrində həlak olanların xatirəsini bir dəqiqə çıxıqlığa yad edək. Allah rəhmət edəsin. Çox sağ olun. Yəqin ki, hörmətli hüquq müdafiəçilərimiz, ictimai xadimlər, siyasilər öz sözlərini deyəcəklər. Ona görə mən istəyirəm üç növbədə Müsəlman Birliyi Hərəkatının İdarə Heyətinin üzvü Seyid Xaliqə söz verək. Bu hadisələr haqqında öz fikrini desin və bundan sonra planlaşdırdığımız tədbirləri, yəni bundan sonra hər ayın 26-sında inşallah bu tədbirləri necə keçirdəcəyik? Bu haqda da müəyyən fikirlərimizi bölüşəyir. Hamdan da xahiş edirəm ki, bu haqda kimin nə təklifi varsa, kimin nə fikri varsa onu bildirsin və yada salmaq istəyirəm ki, ən vacibi odur ki, biz orada həbs olunanlara, o hadisələrdə nahaqdan şəhərlənib həbs olunan insanlara öz dəstəyimizi mümkün qədər bundan sonra artıra bilər. Yəni, bugünə kimi ola bilsin ki, bu müəyyən səbəblərlə də əlaqədardır. Biz kifayət qədər Nardaran hadisələrində repressiya olunanlara öz dəstəyimizi göstərə bilməmişik. Düzdür, bunun obyektiv səbəbləri də var, amma özümüzün də günahımızın da çoxdur.
Bundan sonra onların özlərinə və onların ailə üzvlərinə, onların yaxınlarına hansı dəstəyə götürə bilər, göstərə bilər, kimin nə təklifi varsa daşı edən sonra bilər. Buyur, siz. Bu yaxınlarda Müsləman Bey Hələsatının içərdə olan zindan həyatı yaşayan qardaş idarə heyətinin üzvləri bəyanat göndərib boykotla bağlı. Seçkilər barəsində boykotla bağlı bəyanat göndərib. O bəyanatı çatdırmaq istəyirəm, ondan sonra qonaqlarımıza söz verəyim. Tarixin müxtəlif zamanlarında istismara məruz qalan xalqımız uzun və keçməkeşli mübarizə yolu keçirərək qanı və canı bahasına müstəqilliyin bərpa etməklə öz tarixi torpaqlarında haqqı olan dövlətini qurmağı bacarmışdır. İstər müstəqillik, istərsə də əsarət dövrlərində bu ucaq xalq İslamın məhkiran işığında öz mənəvi dəyərlərini qorumuş, hər zaman ümumbəşər prinsiplərə sadiq qalmış və daima haqq ədalət tərəfdarı olmuşdur. İnsanlarımızın ədalətpərvər olması, dövlətçiliyimizin qorunması və onun gələcək nəsillərə ötürülməsi yolunda olduqca mühümdür. Haqsızlığa qarşı, mübarizə, zülmə qarşı direniş, azadlığımızın baqi olması yolunda çox zəruridir. Əlbəttə, təəssüflə qeyd etməliyik ki, hələ də ölkəmizdə ədalətli məhkəmə, şəffaf seçki sistemi mövcud deyil. İllərdir ki, ədalətsiz məhkəmələrdən, saxta seçkilərdən, haqsız həbslərdən bu millət əziyyət çəkir. Sözsüz ki, bütün bunlar zülmlə barışmamamıza heç bir halda səbəb olmamalıdır. İstənilən çətinliklərə baxmayaraq Allahın izni ilə zalimlərin qarşısında məzlumların yanında olmaq müqəddəs vəzifəmizdir. Biz Müsəlman Birliyi Hərəkatı olaraq ucaq xalqımıza, haqqı qəsb olmuş insanlara ümid olmaq üçün varıq və hər zaman xalqın yanındayıq. Eyni zamanda növbədən kənar seçkilərin əvvəlkilər kimi formal xarakter daşıyacağını nəzərə alaraq, onu təşkilat olaraq boykot edir və xalqımızın haqq-ədalət ətrafında sıx birləşəcəyinə ümid edirik. Müsəlman Birliyi Hərəkatının zindanda olan idarə heyəti üzvləri. Allah hər birinə razı olsun. İslam məhbuslarının müdafiə mərkəzinin rəhbəri kimi biz qoşuluruq bu işə. Eləcə də Azərbaycan Ziyalılar Birliyi olaraq. Bu zəruri koalisiyaya qoşuluruq. Elə başa düşürəm ki, koalisiya deyəndə, yəni birlikdir bu. Yəni, həmişə biz birlik olsun deyərək çox söz deyirik, amma əməli birlik biraz başqadır. O, yanındakının çiynini hiss eləmək, pis günündə, ağır günündə yanında dost çiyini, dost nəfəsi hiss eləməyindir. Və arzu edirəm ki, koalisiyamız gələcəkdə məhz vəhdətə elə dirriyə xidmət eləsin. Çünki bir çox birliklər var ki, ideya ətrafında birləşir. Bir çox birliklər var ki, hansı konjunktur ətrafında birləşir. Amma bu koalisiya ağrı ətrafında birləşir. Yəni bunun sementi, bunu birləşdirən bir ağrıdır ki, hər birimizə, hər bir normal təfəkkürlü Azərbaycan vətəndaşına ağrıdan məsələlər. 26-cı Mardaran hadisələrində səhv eləmirəmsə, hələ həmin gecə və yaxud onun səhərisi ilk bəyanat verən biz olduq. Azərbaycan Ziyalılar Birliyi oldu. Çünki nə baş verdiyini biz dərk edirdik. Uzaq olsun, həmin gecə təkrar olmasın və arzu edək ki, orada yazılan kimi zülmətdən nura çıxa bilək və bizim həbsdə olan qardaşlarımız da azadlığa qovuşsunlar. Mən həmən həbsxanada oldum və orada gördüm, bir çoxunu gördüm və indi özümə gələ bilmirəm ki, əslində işığı gizlətmək olmaz. Əslində işığı, qaranlığın düşməni işıqdır və bu cür işıqlı adamları həbsxanaya dolduraraq bunlar nə edədiklərinin fərqində deyirlər. Əvvəla tədbirin təşkilinə görə təşəkkür edirəm hamımıza və hesab edirəm ki, lazımlı bir təcrübədir. Ümumiyyətlə, son zamanlar siyasi məhbuslarla bağlı belə deyək ki, bu səhviyyə tədbirlərinin keçirilməsinə çox böyük ehtiyac var. Əvvəla təşəbbüslə bağlı məndən qabaq hörmətli Dəniz bəy bildirdi fikrini.
Mən bu fikrə qatılıram ki, biz baş vermiş heç bir hadisəni, xüsusən bu hakimiyyət tərəfindən törədilmiş hər hansı bir hadisəni, hər hansı bir cinayətdə heç vaxt unutmamalıyıq. Təkcə biz unutmamalıyıq, yox, eyni zamanda onu unutdurmaq imkan verməməliyik. Bunun üçün də biz vaxtaşır toplanmalıyıq, haqqı, hüquqı tapdan insanları müdafiə etməliyik, dünyasını dəyişən insanları anmalıyıq, onların xatirəsini həmişə dərin ehtiramla yad etməliyik. Mən dünənləri Səfət Məsir Rakus TV-yə Nadiran Hadisələrlə bağlı geniş müsahibə verdim. Orada da bildirdi ki, 2015-ci ilin 26 noyabrında Nardaranda baş vermiş hadisə bir, belə deyək ki, təşkilatı, ehtirazçı bir qüvvəni Talih Bağırzadənin timsalında bir toplumu məhv etməyə yönəlmiş bir adım idi. Düzdür, indi ilahi xoşbəxt olan insanlar böyük bir qismi sağ qaldılar, bu günlərin mübarizəni davam etdirirlər. Amma əslində onları sıradan çıxartmaq, tamamilə zərərsizləşdirmək üçün öncədən planlaşdırılmış, həyata keçirilmiş qanlı bir əməliyyat idi. Bilirsiniz ki, Nardaran hadisələrlə bağlı o vaxtı mənim ilk yazım oldu və həmin yazıdan sonra müxtəlif dövlət qurumlarına çağrıldı, yəni bizə xəbərdarlıq olundu. Səsim deyilən belə dəvətləmişdilər. Gözəl bayramı da dəvətləmişdilər, indi Allah qapısını açsın və digər dostlarını da dəvətləmişdilər. Bunu o vaxt da bildirmişdim. Apardığımız araşdırmaya görə Nardaran hadisələrlə bağlı 200 nəfərə yaxın şəxs həbs olundu. Düzdür, onların bir hissəsi sonrakı müddətdə xəbərdarlıqla, sutkalıqla, şərti cəza ilə azadlığa buraxıldı, amma 82 nəfərə cinayət işi açıldı. Onların bəziləri, bilirsiniz ki, ölkədən kənardadır, haralıqda axtarışdadır, belə deyək, sürgün həyatı yaşayırlar. Və həbs olunan, cinayət işi açılan insanların böyük qismi həbs olundu. Hal-hazırda 60-dan yuxarı şəxs Nardaran hadisələrinə bağlı həbsdədir. Və eyni ilə götürəndə, hazırda deməli, siyasi məhbus siyasında olan şəxslərin 100 nəfərə yaxını dindar kəsimi təmsil edir. Yəni, bugün Azərbaycanda olan siyasi məhbusların böyük əksəriyyətini siyasi, deməli, dindar, belə deyək ki, kəsimə aid olan insanlardır. Və bununla da hakimiyyətin İslamlı dəyərləri daşıyan insanlara qarşı apardığı mübarizə ortalıqdadır. Əslində, bu hakimiyyət elə düşünürdü ki, onlara qarşı ən böyük təhlükə İslami camiyyəni təmsil edən insanlardan gələcək və ona görə daha çox diqqəti bura yönəltdi və onları əzməyə, sıradan çıxartmağa yönəltdi. Amma onun bütün sahələrdə siyasəti yanlış və səhv olduğu kimi bu sahədə yanlışlığı özünü göstərir. Ona görə yox ki, yəni mən burada dindar qardaşlarımızın mübarizəsini köyə salmaq üçün bunu demirəm. Yəni onların mübarizəsi göz qabağındadır. Bu günləri göstərdiyi mətanət, dözüm, o qürur da göz qabağındadır. Baxmayaq ki, dörd divar arasında onlara qarşı həm həbs olunanda, həm sonrakı müddətdə hansı təzyiqlər olur. Nə baş verir? Bu günləri hökumət tamam gözləmədiyi bir yerdən, mühacirlərdən böyük zərbə almaqdadır. Və o zərbən almaqdadır ki, artıq onlara xahiş edir ki, bu ritorikanızı saxlayın, bu mübarizəni saxlayın, sizi sivil qaydadan mübarizəyə dəvət edirik, etik qaydadan mübarizəyə dəvət edirik. Mən sual vermək istəyirəm. İnsanların evinə baskın etmək, maskalı, silahlı baskın edib, uşaq böyük demədən hamını gülləbaran etmək, insanlara rəhm etmədən, onların namaz qıldığı yerdə gülləyə tuş eləmək bu etik mübarizədir, bu əxlaqi mübarizədir. Hesab edirəm ki, dairəni genişləndirmək lazımdır. Dairəni genişləndirmək lazımdır. İştirakçıların dairəsini genişləndirmək lazımdır. Burada, məsələ buradadır ki, məqsədi eyni olan, məramı eyni olan, ağrıları eyni olan dairələr artıq, o düşərgə artıq müəyyəndir. O müşəriyyəni bütövlükdə çalışıb cəlb eləmək lazımdır, onlarla əlaqələr yaratmaq lazımdır. Yəni, bu haradasa bu işi təşkil edən dostlar o məsələyə də fikir versələr, yaxşı olar. Mən hesab edirəm ki, fikir verməlidirlər. O barədə bir tədbir görməlidirlər, fikirləşməlidirlər və bir-bir mərhələli şəkildə onlarla da əlaqələrin yaradılması, danışıqların aparılması, məsələnin, yəni bu işin mahiyyətinin dərk edilməsi üçün məlumatların ötürülməsi, verilməsi vacib məsələdir. Bunu eləmək lazımdır. Hesab edirəm ki, digər hüquq müdafiə təşkilatları var, digər hüquq müdafiəçiləri də var.
aşağı müəyyən səviyyələrdə, hər kəsində eyni səviyyədə olmur, fəaliyyəti də eyni səviyyədə deyil. Amma hər bir halda onların hamısını çalışmaq lazımdır ki, cəlb edək var. Dairə, yəni deməyim odur ki, dairəni genişləndirməliyik. Əslində, Narıqlaranda baş verənlər yəni, insanlığa qarşı, əqidiyə qarşı, etiqada qarşı, ədalətə qarşı, azadlığa qarşı törədilmiş bir cinayət. Təkcə məhkəmə proseslərini izləyəndə insan bir anlıq düşünür ki, yəni, bir balaca rəhmi, rəyəbəsi, vicdansı olan bir adam bir başqa bir adamla necə haqsızlığı edə bilər? Yəni, bu qədər yaxşı işkəncə edəndən sonra necə ona ən ağır cəzanı, hökmü verə bilər? Və yaxud hər ən ağır hökm cəzası verəcəksə, niyə bunu bu qədər belə deyək, işkəncəyə məruz qoya bilər? Yəni, bunun, təkcə bu məqamın özü hər bir insanı düşünməyə vadar etməlidir ki, bu ölkədə heç kimin suğurtası yoxdur, heç kimin təhlükəsizliyi yoxdur. Bir ölkədə ki, qanunun adilliyi yoxdursa, qanunun adil bir kağız parçasıdır, demək o hadisəni istənilən adama qarşı törədə bilərlər və bugünə qədər də minlərlə adama qarşı törədə bilər ki, və 150-dən artıq siyasi məhbus var. Amma açıqı Nardaran hadisələrində müsbət məqamlar da var. Birinci, gör əsl din adamının, əsl əqid adamının, əsl vətəndaşın necə olmalı olduğunun bir nümunəsi yarandı. İkinci, hər kəsə göstərildi ki, ən çətin anlarda belə, ən ağır işkəncələrdən sonra belə, ən böyük məhrumiyyətlərdən sonra belə dik dayanmaq mümkündür. O haqq yoluna, getdiyin yolu sona qədər getmək mümkündür. Yəni, ağ bayraq qaldırmamaq mümkündür. Başqa bir müsbət məqam orada olur ki, bu hadisə ilə bağlı əvvəlcədən də böyük bir ssenari hazırlansa da, nə ölkə, nə də dünya ictimaiyyəti bu hadisələrə Astevanın kamerasından baxmadılar. Yəni, ilk başda bəlkə kimlərsə, hansısa bir təbliğatın nəticəsində bir təsirə düşüb, bu haqda fikirləşdilər ki, doğrudan da kimlərsə bir qrup adam dövlətə, dövlətçiliyə qarşı çıxıb və s. Amma qısa müddətdən sonra sosial şəbəkələrdə gedən söhbətlər, məhkəmə proseslərinin ictimailəşməsi, və s. və ilə axır sizlərin fəaliyyəti göstərdi ki, əslində elə bu Nardaran hadisəsi çox, belə deyək də, qeyri-insanicəsinə hazırlanmış bir ssenaridir. Biz filmə baxanda, bir kitab oxuyanda o kitabın, o filmin təsiri altına düşürük. Ki, burada o qədər kəskin sujetlər var, burada dəhşətli insanlığa qarşı törədilmiş, yəni terror var və s. Amma elə Nardaran hadisəsindən bir kitab yazılsa, bir film çəkilsə, adamlar görə, bəlkə çox adamlar elə bilər ki, bu da hansısa beynin fantaziyasıdır, təxəyyülün məhsuludur. Amma bu reallıqda baş verdi. Adamları çarımxada çəkdilər, nəm ayağından dırnağında çıxartdılar və s. Yəni, əslində açığı, bir anlıq fikirləşirsən ki, biz 2018-ci ildir artıq və biz hansı ölkədə yaşayırıq? Yəni, dünyada nələr baş verir, dünyanın hökumətləri hansı işlərlə məşğuldur, yəni texnologiyaları inkişaf elətdirirlər, elmi inkişaf elətdirirlər, insan haqları, dəyərlər və s. Bizdə 2018-ci ilə çatıbdır adama necə işkəncə vermək, adamı qohumundan necə imtina elətdirmək, adamı necə sındırmağın yollarını fikirləşirlər. Və bir daha əvvəldə dediyim kimi, bu hər bir vətəndaşa qarşı törədilmiş bir addımdır. Yəni, vətəndaşa ictimai rəhdən qorxmamaq, ictimai fikrə hörmət eləməmək, vətəndaşın mənə mövqeyi necə olacağın nəticəsini gözləməyərək belə bir addım atırlar. Baxın, bu gündə proses davam edir. Baxın, 9 milyon xalqın qarşısına bir ənənəvi namizədi qoyuram. 7 namizəd çıxardırlar ki, bu 7 namizədin heç birinin cəmiyyətdə zərrə qədər nüfuzu yoxdur. Baxın, indi əslində o 7 namizədin içərisində bir dənə bir balaca cəmiyyətdə simasını saxlamış bir ziyalını da qoya bilərdilər, bir yazıçını, bir həkimi, bir müəllimi də qoyardılar, belə bir görüntü yaradı. Amma fikir verin, 7 namizəd o adamdan seçdilər ki, cəmiyyətdə hamı onlara qeyri-ciddi yanaşır. Yəni, bütün o qeyri-etik şeyləri özündə birləşdirən adamları çıxardılar ki, bax, Azərbaycan xalqı, sən bu adamların sənə rəhbərlik etməyinə layiqsən. Bu da təqqir olunmaqdır. Yəni, hər məqamda, hər fürsətdə təqqir edirlər. Ona görə biz də hər məqamda, hər fürsətdə doğru olan deməkdən çəkinməməliyik və təkcə 26 noyabrı yox ilə hər günü Kalisə günü kimi bilməliyik. Hər fürsətdə bu adamları unutmağa, unutdurulmağına imkan verməməliyik. Ümumiyyətlə, bu adamlar azadlığa çıxana qədər, bu ölkəyə ədalət, azadlıq gələnə qədər, bizim istədiyimiz kimi o dəyərlərə söykənən bir ölkə qurulana qədər bu mübarizəni aparmaq lazımdır. Yəni, ona görə hansısa o hökumət, o işğal olunmuş rayonların o işğal günündə 5-10 nəfər qalıb tutaq televizora çıxır ki, yəni qaydacıyıq, bura belləyəcəyik, bizim büdcəmiz Ermənistanın dövlət büdcəsində çox və s. Belə yox.
Təkcə hansısa bir hadisənin anım günündə, hansısa məhbusun doğum günündə yox. Elə hər gün, hər fürsətdə, hər məqamda bunu unutdurulmağına qoymamalıyıq və açığı biz bununla həm də bu cür yaşamaq istəmədiyimizə etirazımızı bildiririk. Bir anlıq düşünün ki, bütün bu mübarizə aparan adamlar, dəyərlər uğrunda, ləyaqət uğrunda, yəni dil uğrunda, nə qədər uğrunda, mübarizə aparan adamlar qəfildən dayanırlar və deyirlər ki, artıq bəsdir. Və ondan sonra baxın, görün, bizim özümüz, övladlarımız, gələcəyimiz, qohum-əqrabalar hansı mühitdə böyüyəcəkdir? Yəni bütün dəyərsizlikləri, əxlaqsızlıqları dəyər kimi legitimləşdirib bu cəmiyyətə təqdim etmək istəyirlər. Ona görə də hər birimiz bilməliyik ki, biz bu ölkədə çox böyük bir missiyanın, böyük bir yükün altına girmişik və bunu bacarmalıyıq. Bacarmasa təkcə o həbsdə 20 il həbsdə salmış adamlar yox. Bu, indi bu gündə doğulanlar, bundan sonra da doğulanlar hamısı təhlükə altındadır, təhdid altındadır və həqiqətləri görməyəcəklər. Yəni bir əxlaqsızlığa, pis, yaltaqlığın pis olduğunu deyən bir alternativ olmayacaq. Belə bir halda baxın görün bu cəmiyyət hara gələcək. Ona görə bir daha dostlarımıza azadlıq arzulayırıq və inanırıq ki, əminik ki, tarixən belə olub da, dünya yaranandan belə olub da, həmişə xeyirlə şərin savaş gedirdik. Amma xeyir həmişə azıqda qalsa da, döyülsə də, söyülsə də, əzilsə də sonda qalib gəlir. Yəni bunun bir başqa, belə deyək, başqa bir yolu olmayıbdır. Yəni dünya da, bəşəriyyət də ona görə davam edir. Ona görə də bu mübarizədə də sonda xeyir qalib gələcəkdir. Sadəcə olaraq bizim əzmimizlə, iradəmizlə, mübarizəmizlə biz bu tarixi, bu qələbəni yaxınlaşdırmalıyıq. Uşaqlara psixi təsiri çox eləyiblər. Mən elə bilirdim ki, bunlar düzələr, valla bunlara düzələn deyirlər. Nəinki uşaqlarımıza, analarımıza, bacılarımıza, qızlarımıza, hər adam, hər uşaq özünə cavabdeydi, hər övlad özünə cavabdeydi. Bu, əgər bu övladı bu yolu seçibsə, mən ona cavabdeyi deyiləm. İkincisi də, mənim övladım pis yolda deyil. Tək mənim övladım deyil, mənim övladım. Bu övladlar, heç birisi pis yolda deyil. Bu tutulan övladlar var, Talihdi, Abbasdı, orada valla bəzi uşaqlar var, onlar da olsun, Əbgüldü. Bunlar əvvəldən, bax açıq deyirəm, 2006-da, yəni neçənci ildə, 2005-də mənim yoldaşım Rəhmədi gedib. 2006-da birinci ən yaxşı uşaqlar tutdular, 14-15 nəfər orada. Rasimi tutdular, orada oğlanın adı yadımdan çıxıb, həmişə bizə gələn uşaqlar idi. Onlardan ikisini döyüblər, öldürüblər. O, öz başlı rolundu. Sonra bu icab üstündə 7 ildə də Mövsümgül tutulub. Onları tutdular, 5 il keçəndən sonra bunları elədilər. Valla bunlar düzələn deyirlər, bunlar, mən əgər elə biləm düzələndirlər, bunlar təzədən yenə hakimiyyətə keçdilər. Keçdilər, fərqi yoxdur. Kim olur, əl olur, vəl olur, kim olur, haqq, ədalət olsun. Bunlar elə qılınç kimi elə bir müsəlmanların başını kəsəcəklər. Bunlar belə gedirlər, artıq getmirlər. İkincisi də Xocalı haqqsabın nağılanı yaratdılar. Nəinki biz görməyəcək, amma nəsil və nəsil. Onlar tarixə düşəcək, mən bunu demişəm də, deyəcəm də. Bunlar da düzələn deyirlər, belə gedir. Mən bu yaxında Lila Basın yanında danışmışam, Kürdəxanlıda. Mən hələ bilmirdim ki, orada birinci darğazında orada asıblar. Tənqi nə bəs, hacını hələ döyüblər, vırıblar, döyüblər, burnu sındırıblar. Bunlar nələr eləmirlər? Bu Bəhruz nədir, o qıçında elə güllə qalıb. Deyir, mən deyir, bunlar İbrahim kişinin deyir, böyrəyində deyir, söhkədi deyir, böyrəyimə güllə dəydi deyir, böyrəyimə. Elə bu söhkədi mən böyrəyimdən qanaxmasın. Amma deyir, mən yaralı-yaralı girdim, içəri çıxdım. Yaxşı, o kasıb ev idi. Ən kasıb ev idi. Bu evdə xəstə uşaq da var idi, qadın da var idi, zənən də var idi. Orada terörist, nə bilir, dövlət çevrisi, nə deyim? Belə şey yox idi. Haradan yaratdılar bunu? Bunlar özləri yaradıblar. Öz ayıblarını da özləri öz bastır edirlər. Valla biz vətənimizi də istəyirik, torpağımızı da istəyirik. Elə dövlətin yanında oturanlar elə dövlətin öz düşmanlardır, bunlar deyirlər. Biz nə dövlətin düşmanıyıq, nə haqqı, millətin düşmanıyıq. Biz ədalət istəyirik, başqa şey istəyirik. Thank you.